İnsanlara həmişə müxtəlif sənədlər lazımdır. Hansısa arayış və ya qeydiyyat. Həmişə də bu sənədlər olduqca təcili əldə edilməlidir. Sənəd üçün tələb olunan rüsumu ödəməlisən. Surətlərini təsdiq etdirməlisən. Reis imza atmalıdır. Əgər yaşadığın yerdə qeydiyyatda deyilsənsə, ölkənin müxtəlif yerlərində olan idarələri gəzməli olursan. İş günləri olmayanda isə gözləməlisən. Artıq sənə lazım olan bütün xidmətlər bir arada olacaq. Bir məkanda və həftənin istənilən günündə. Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi. Asan xidmət.